Salam dəyərli tələbələr. Bu gün biz sizə ümumi sınaq 1-in ingilis dili fənninə üzrə olan sualları izah eləyəcəyik. Bildiyiniz kimi 25 sualdır. Ə, və başlayaq suallarımızı izah etməyə. İlk 5 sual, bildiyiniz kimi, listening-ə aiddir. Yəni dinləmə mətnindən suallarıdır. Biz mətni dinləyəcəyik, daha sonra isə sualların doğru cavablarını deyəcəyik. Uh, Do you think it's true that people today generally experience more stress than 50 years ago? Uh, more stress? Yes. Is life today more stressful than 50 years ago? Stressful? Uh, yes. I think today's lifestyle is very stressful. Everywhere today, there is too much stress. Uh, stress for students is very bad. In my country, students have to work so hard. Uh, first, in the place. Uh, at school, they must study hard, and they must study many, many hours after school. Uh, they must work very hard for exams, and there are too many exams then university also very stress and then you must get a job and this too is very hard for many people because it is very competition for the best jobs if you don't get the best jobs you don't have chance for earn the best salary and have good life for yourself and your family So, I think this hard for young people and uh too much stress. Aha. Antrof biz mətni dinlədik və bir-bir suallara cavab verək. Birinci sualda bizdən mətni dinlədiyimiz mətna əsasən doğru cümləni seçməyimiz istəyir. Bu testin doğru cavabı C variantıdır. Gəlin digər variantlara baxaq. A variantında deyir ki, həyat tərzi bu gün daha az streslidir 50 il əvvələ nisbətən. Əksinə olmalı idi. B variantında hardli yok hard olmalı idi. Uşaqlar yəni çox çalışır olmalı idi. D variantında 50 il e, keçmişdədir, həyat daha stresli idi bu günə nisbətən. Yanlışdır. E də isə don't olmamalı idi. Yəni tələbələr çox çalışır olmalı idi. İkinci testdə isə bizdən nə soruşur? Dir mətnində hamsa vurğulanıb except. Ümumiyyətcə except görəndə istisnanı seçir. Yəni testin cavabında 4 dənəsi eynilik təşkil edir, biri fərqli olur. Yəni adətən də burada səhvdir. Gəlin baxaq. Tələbələri daha ə, nə stresli edir? Gördüyünüz kimi bu testin doğru cavabı A variantı olacaq. Dinlədiyiniz mətndən də aydın oldu ki, bu dördünün adını çəkir. Amma A variantının eh be at school for a long time bu vurğulanmır. 3-cü testdə isə cümləni verir və bizə tamamlamağı bildirir. Bu çox rahat bir ə, test tapşırığıdır. Bu testin cavabı C variantıdır, çünki aydın şəkildə mətində bunu qeyd eləyir. It is difficult to find best job because of a big competition, böyük bir rəqabət olduğuna görə iş tapmaq çox çətindir və 4-cü testdə yenə cümləni verib və biz tamamlamalıyıq. Bu testin cavabı D variantıdır. Çünki deyir, əgər yaxşı iş tapa bilmirsə, don't get best job, iş tapmasan there is no chance for earning the best salary, yaxşı maaş qazanma şansın və yaxud da ki, a good life, yaxşı həyat tərzin özün üçün və yaxud da ailə üçün olmayacaq. Cavab olur D variantı v 5-ci testlə rahat bir test tapşırığıdır. Aşağıdakı suallardan hansı mətnin hansına cavab verir? Yəni bu testin cavabı e variantıdır. Onsuz da digər sualla variantlara baxan kimi açıq-aydın aşkar olur ki, burada cavab e variantıdır daha sonra bildiyiniz kimi bizdə bu ildən artıq iki mətn olacaq. Gəlin biz mətnlərimizə uyğun sualları birinci oxuyaq, daha sonra isə mətndə onların doğru cavabını tapaq. Deməli Ə dəmələ uşaqlar 6-cı sualdan başlayırıq. Mətna əsasən doğru variantı seçdir. Bu testin doğru cavabı A variantıdır. Yəni UN-in əsas rolu beynəlxalq sülhü dünyada təmin etməkdir. Çünki B variantında bizə deyir ki, üzv olan ölkələrin sayı decreased azalıb deyir. Amma mətnindən də gördüyünüz kimi əksinə azalıb yox, artıb olmalıdı. Yəni 51-dən 193-ə artıb Bu səhv cavabdır. Ondan sonra baxaq B variant, C variant nə deyir? 7 əsas orqanı var. Amma mətndən də göründüyü kimi 7 yox, 6 əsas orqandır. Gördüyünüz kimi 1 2 3 4 5 və axırıncı 6. 6 olmalı idi orada cavab. Zola, D variantında deyir ki, UNICEF WHO-nun bir hissəsi, yəni World Health Organization-un bir hissəsi UNICEF-dir. Əksinə, bunlar hər ikisi UN-in bir hissəsidir. Və axırıncı isə World Health Organization medical problemlərdən əlaqə, yəni bəhs edən bir orqandır. Cavab olur A bəndi. Yenə 7-ci testdə 4 variant doğrudur. Bizdən isə fərq istəyir. Elə bu testin cavabı A variantıdır. Çünki mətndə General Assembly-nin adı çəkilir, amma onun nə iş gördüyü, nə etdiyi qeyd olunmur. Ona görə də deməli burada A variantı səhv. Yəni bu vurğulanmayır. 18-ci test rahat bir testdir. Medical proqramı təşkil edən orqanizasiya WHO Yəni World Health Organization mətnindən də gördüyünüz kimi burada yazılıb. Mm Health -hmm. and medical problems programs for all people. 9-cu testdə bizə cümləni verib, bel Ver, bu cümlə nə deməkdir? It is currently made up of 193 member states. Yəni bu deməkdir ki, hal-hazırda üzv olan ölkələrin sayı 193-dür. Yəni cavab olur. A variantı. UN-a üzv olan ölkələrin sayı indi 193-dür. Və 10-cu sualda deyir ki, hansı sualın cavabı var? A variantı. Bu testin doğru cavabı D variantıdır. Çünki hansı təşkilat ərzaq, tibbi qayğı və yaxud da digər bütün xidmətləri yerinə yetirir? Bu olur UNICEF. Gördüyünüz kimi testin cavabı burada var. Yerdə qalanlardan ümumiyyətcə small, smallpox xəstəliyindən danışmır. Nəyə görə nə müharibələr var, hansı ki böyüşdə olur və yaxud da General Assembly-nin funksiyası nədir, sekretariatla security-nin arasındakı fərqlər. Bunlar ümumiyyətcə yoxdur bunlarda mətnində. Daha sonra biz keçirik ikinci mətnimizə, ikinci mətnimiz e, birazın rahat mətn idi və burada yenə suallara cavab verəcəyik. E, kofenin faydalarından, necə kofenin e, yəni alimlərin fikrindən və s. danışır. Gəlin baxaq. Biz burada 11-ci testlə başlayırıq. Mətna əsasən səhv seçin. A bəndində deyir ki, kofe sevənlər çox uzun yaşayır digərlərlə nisbətən. Gördüyünüz kimi ə burada var help people live longer düzdür. Ə b variantında çoxlu kofe içən insanın güclü immunitet sistemi var. Bu da yəqin ki mətində gördüyümüz kimi burada qeyd olunub. A stronger immune system. Ə c variantında isə cavab səhvdir. Çünki deyir bütün ekspertlər deyir ki, kofe içmək faydalıdır. Amma görürsünüz ki, mətnin bu hissəsində deyir ki, Not all experts agree with research. Amma bütün ekspertlər bunlara razılaşmır. 12-ci testdə bizdə mətndən altından xətcəkilən sözü əvəz ediblə Z ilə biz onu indi tapmalıyıq. Gəlin baxaq. Mütləqdir ki, birindən əvvəlki cümlələri biz oxuyaq. Uh, health experts suggest that the health benefits of drinking coffee could be because coffee drinkers may have more money and therefore live a healthier lifestyle. They also say that, yani kimlər bir ekspertlər təklif edir belə bir şey və arxasında deyir onlar hətta deyirlər ki, yani kimlər olacaq health experts. Daha sonra 13-cü testdə yenə yəni, bizdən mətna əsasən doğru variantı istəyir. Bu testin də cavabı olacaq E variantı. Çünki bəzi ekspertlər ə, çox kofe içmək əleyhinədir. Gördüyünüz kimi burada var. Researchers also caution against the much coffee. Bildiyiniz kimi bu xəbərdarlıq etməyə vəsəylə bu mənalar da işlənir. Və 4-cü elə 14-cü testdə həmin sözü soruşur. Ke taken to avoid danger or mistake. Burda isə olacaq cavab A variantı. Və 15-ci testdə bizdən nə istəyir? Hansı sualların cavabları yoxdur? Biz qonuları cavablandırmalıyıq. 1-incinin cavabı var. Hansı orqanizasiya, yəni ee kofe sevənlərin sağlamlığı haqqında tədqiqat aparır? Mətninə qaydaq. Gördüyünüz kimi mətnində adı verilib International Agency for Research on Cancer. Gördüyünüz kimi var. 2-ci sualda how many european countries participate in research mətnindən də gördünüz ki, orada qeyd olunmuşdu 10 ölkə. 3-üncünün cavabı yoxdur. Nəyə görə kofe içənlərin çox pulu var? Bu hakda mətndə onların nəyə görə pul olduğu deyilmir, sadəcə Al-Mərin bir fikridir ki, onların pulu olur. 4-cüdə isə nə qədər yaşayır, nə də bir müddət yaşadığında qeyd olunmur. 3 və 4-cü, yəni B variantı burada artıq testin doğru cavabıdır. Və artıq ə, biz keçirik qrammatik suallarımıza. 16-cı testdə bizdən doğru variant istəyir zamanlara aidddir. Two days ago bilirik ki, ago past simple-ın zaman zərfindir. Ona görə olur met, yəni D variantından had met çıxdı since bağlayıcısıdır və biz bilirik ki, since bağlayıcısından sonra bir dənə yeganə zaman gəlir, o da past simple, yəni olmalıdı left. Ona görə C dan had left, D dan have left çıxdı ya A-dır, ya B-dir. Və biz bilirik ki, əgər hərəkət bitibsə, artıq 2 gün əvvəl görüşmüşüksə, artıq since-dən sonra biz orada keçmiş bitmiş yazmalıyıq, yəni past perfect deyir ki biz 2 gün əvvəl görüşdük. Merlin Bakını tərk edəndən bəri biz bir-birimizi görməmişik deyə bilmərik. Artıq olacaq hadn't seen. Yəni doğru cavab olur B variantı. 17-ci test tamamlıq burdağ cüməsinə aiddir. Cümlələri tamamlayaraq. Do you want to know? Sən bilmək istəyirsənmi? Nəyim? Sual çıxır. Bu zaman biliriki A bəndi səhvdir çünki when-dən sonra have has, yəni indiki bitmiş olmaz. B variantı ona görə səhvdir ki, want to know-dan sonra zətf bağlayıcısı olmaz. C variantı testin doğru cavabıdır. D variantı səhvdir, when for olmaz. Bu variantında isə what do i do sual cümləsi mənalə gəlir. Biz bilirik ki, tamamlıq budaq cümləsində cümlənin ortasında sual qoyuluşu etmək olmaz. Davam edirəm. 18-ci sual əvəzliklə bağlı bir testdir. Baxırıq ki, nöqtələrdən sonra of sözünü var və biz bilirik ki, törəmələrdən sonra of olmur. Deməli 5 səhvdir. Yerdə qalan 4-ü düzdür. Və biz baxırıq ki, ofdan sonra students isim cəmdədir, amma müəllim xəbəri was təkdədir. Biz bilirik ki, isim cəm, xəbər təkdə olarsa, beş əvəzlikdən istifadə edə bilərik: each of, one of, none of, neither of və either of. Ona görə olur 1.4 E variantı. 19-cu dərs ya yəni, influence sözünü verir və onun sinonimini belə deyək, yəni onun yaxın mənalı sözünü soruşur. Influence təsir etmək, onun sinonimi olur to affect, təsir etmək, yəni B variantı. 20-ci test inkar cümləsidir. Bu inkar cümləsi hər zaman rastlaşacağımız bir test nümunəsidir. A variantında səhv ordadır ki, hadn't to olmalı. Yəni had to modal felinin inkarı didn't have to olmalı idi. B variantında doesn't köməkçi feili var, amma əsas fel yoxdur. Yəni hansısa bir felin inkarını düzəldir bu fel. Doesn't do any shopping olmalı idi. C variantında naisa or yox, naisa nor olmalı idi. D variantının səhfi ordadır ki, birinci cümlə inkar dırsə, biz həmin cümləni so ilə yox, naizə ilə tamamlamalı idik. Yəni olmalı idi naizə was I. Y e variantı tamamilə doğru cavabdır. Bir də inkar var və heç bir yanlışlıq yoxdur. Artıq açıq suallara baxaq. 21-ci testdə, açıq testdə bizdə passive voice, yəni məçul növü soruşur. Baxırıq ki, hamısı sual cümləsidir. Biz bilirik ki, məçul növdə sual cümləsinin sonunda sifət olmaz. Baxırıq ki, 3-də sifət var. Deməli bu səhv. 4-cü testdə have been olmalı idi, yəni məçul növ olması üçün ə amma ümumiyyətçi səhvdir. Yəni bu test məcull deyil. 5-ci cümlədə printed-in qarşısında z varsa, artıq o sifətli, yəni feilli sifətdir. Where is the printed article? çap olmuş məqalələr hardadır? Amma 1-ci cümlə məcull növdür. These flowers are bold, sadəcə sual olduğuna görə are keçib əvələm. İkincidə də flowers have been watered onlaydı. Səcə sual olduğuna görə have keçib gəlir. Bu testin doğru cavabı olur 1-ci və 2-ci cümlələr. Daha sonra 22-ci testə baxaraq, 22-ci test Naiza duai so duai, yəni qısas cavablara aidddir. Baxırıq ki, aşağıda bizə naiza verib, yəni inkar verib. Deməli, cümlə inkar olub ki, biz onu naiza ilə tamamlanmışıq. Yəni burada 2-ci və 4-cü cümlələr səhvdir. Çünki onlar təsdiqdir. Qalır 1, 3, 5. Və biz indi müəyyənləşdirməliyik ki, hansı cümldə need modal olub ki, biz need-in özü ilə düzəltmişik. Baxıram ki, 1-ci cümlə ümumiyyətlə səhvdir. Need to deyilən bir şey yoxdur. 2 səslik olduğuna görə səhvdir. 3 doğrudur, həm inkarıdır, həm də need burada modaldır, çünki özündən sonra tussuz fel gəlib. 4 səhvdir, çünki need orada əsasdır, həm də təsdiq cümləsidir. 5-ci də isə düzdür. Need modaldır, çünki özündən sonra tussuz fel change gəlib. Sadəcə hardlı inkarlaşdır. Bizə də inkar lazım olduğuna görə cavab olur 3 və 5. Makeup story biliriki hər zaman belə bir test nümunələrlə rastlaşırıq. Makeup story, yəni hekayə düzəltməkdir. Biz burada cümlələri mütləq şəkildə oxuyub tərcümə eləməməliyik ki, daha sonra biz o mətni düzəldə bilək. Deməli, bu başlayır bizdə 4-cü cümlə ilə. At the party the woman said proud. Dil partidə qadın fəxrlə deyir. Sonra 1-ci gəlir. I have an idol son. Mənim ideal bir oğlum var. Sonra 2. Qonaqlardan biri ondan soruşur ki, o siqaret çəkir və yaxud da evə gec gəlir. Daha sonra 5-ci cümlə olur. Deyir, no he doesn't. What the answer? Xeyr, o etmir. Cavab belə olur. Daha sonra sua 3-cü gəlir. Deyir ki, I guess you really have an ideal son. How this he? Deyir, ümid üm edirəm ki, sizin həqiqətən də ideal oğlunuz var. Neçə yaşı var? He will be 6 months old next Wednesday. Deyir, gələn 3-cü gün onun 6 ayı tamam olur. 24-cü test, gördüyünüz kimi, 24-cü testdə bizdən doğru variantı istəyir. Doğru variantda sual cümləsidir. Biz bilirik ki, ayrıcı sualda birinci cümlə, birinci tərəf inkardırsa, ikinci tərəf təsdiq olmalıdır, çünki nəsind bu cümləni inkarlaşdırıb, ikinci tərəf təsdiqdir və cansız törəmələri həmişə it olaraq əvəz edirik. Bir düzdür. İkinci cümlə səhvdir. Həm nobody supported inkarıdır, həm də ikinci tərəfdə didn't say inkarıdır. Olmaz. 3-cü cümlə doğrudur. Cümlənin birinci tərəfi təsdiqdir, ikinci tərəfi inkarıdır. Və biz bilirik ki, canlı törəmələri həmişə ze əvəzliyi ilə əvəz edirik. Canlı olduğuna görə ze olur. Artıq zeyə görə burada hasn't yox, haven't olmalıdı, çünki zey cəmdədir. Və 4-cü səhvdir, çünki bilirik ki, zeri zera ifadələrinin sualı, inkarı özüyün olur. Yəni olmalı idi aren't zeyə. Not aren't zey dəməb olur burada 1 və 3 25-ci testə baxırıq. 25-ci testdə logical, yəni məntiq olaraq cümlələri uyğunlaşdırmalıyıq. An honest man is someone who never lies or steals. 1-ci ilə A variantı uyğun gəlir. Dürüst insan o şəxsdir ki, kim ki heç vaxt yalan danışmır və oğurluq etmir. İkincidə də deyir, if you want to speak English well, əgər ingilis dilini yaxşı danışmaq istəyirsinizsə, you must stop improving it. Onu inkişaf elətdirməyi dayandırmamalısınız. Və üçüncü testdə isə deyir ki, we ask for advice if we need somebody's opinion or help in a particular situation. Əgər kiminsə fikrinə və yaxud köməyinə Bir hər hansı xüsus bir xüsusi bir vəziyyətdə ehtiyacımız varsa, biz məsləhət istəyə bilərik, xahiş ondan məsləhət ala bilərik. Qalır 1A, 2C, 3E. Bu qədər. Ümid edirəm ki, izahlarından testləri başa düşdünüz. Hər birinizə imtahan növbəti imtahanlarda uğurlar arzulayıram.